Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Taliban lideri Abdülhamid Xurasani bildirib ki, radikal hərəkət İrana müharibə elan edib. Məlumata görə Əfqanistan və İran sərhəddində döyüşlər başlayıb. Taliban döyüşçüləri İran ərazisinə doğru irəliləyir. Artıq hərbiçilər arasında həlak olanlar da var. Qeyd edək ki, Əfqanistanla sərhəddə su ehtiyatları ilə bağlı münaqişə yaranıb. Helmand çayı Əfqanistan dağlarından İranın Sistan əyalətinə axır və buradan müntəzəm quruyan gölə tökülür. Sistan əyaləti hazırda quraqlıqla üzrədir və İran Talibanı çayda yeni bəndlər tikməkdə və suyun istiqamətini dəyişdirməkdə ittiham edir. İran tərəfinin məlumatına görə Taliban qüvvələri mehriban qonşuluq siyasətinə riayət etmədən Sasoli sərhəd məntəqəsini atəşə tutmağa başlayıb. Həmçinin İranın cənub şərqindəki sərhəd zastavasına şiddətli hücum edilib və bu İran sərhədlərinin sərt reaksiyasına səbəb olub. Toqquşmaların davam etdiyi bildirilir.